Şəkildə nukleyin turşusu növləri və onların bir-birinə çevrilməsi prosesi təsvir edilmişdir. A maddəsi əsasında B maddəsinin sintezi prosesi necə adlanır? Deməli, A1 maddəsi əgər 2 zəncirdən ibarətsə, deməli bu DNT-dir. B maddəsi də 1 zəncirdən ibarət olan nukleyin turşusu, deməli bu RNT-dir. DNT-dən RNT-nin istehsalı prosesi, yəni DNT əsasında RNT-nin istehsalı prosesi transkripsiya adlanacaq, yəni üzünü köçürmə adlanacaq. Əgər şagird bu şəkildə və ya uyğun olan digər doğru cavab verirsə 2 bal alacaqdır. Lakin doğru cavabı verə bilmirsə və əsaslandırma yanlışsa 0 bal alacaqdır.